Tarafa. Ben seninle de bu aşağıda hele bir üzbeyle. Mamacık, bu sütü iyi mi piyacın? Karşı bu sana piyacın. Burada Flora Hanım kızı hakkında danıştık. 2-3 nefer istemeyebilir beni. Ama danışan hanım senetkardı. Bravo. Bu böyüklüğe göre, bu yüreğe göre size teşekkür ederim. O senetkardı. Ola bilər ki bizim münasibetimiz hiç ben ölenecen de olmasın ama senetkara gayri bir söz deme günahdır. Adaletli bir insanım. O ki kaldı hanımın kızına, o kız məni doğrudan da, xoşbaxt olsun onun evladı, o məni doğrudan da çok istəyir, mən onu çoxdan bilirəm, zaur. Allah onu xoşbaxt eləsin. Amin. O da anasının bir balasıdır, xoşbaxt olsun. Canım üçün, mən onun evladına xoşbaxtlıq arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Özünə də cansağlıq arzu edirəm. Aha. Bak, ola bilər ki, ölənəcən mən ondan danışmayacağım. Ama can sağlığı arzu edirsiniz. O yaşasın. Niye de yaşamasın? Koy o yaşasın. Onun sənəti böyüktü. Onun ses diapazonu çok büyüktü. Onun ses diapazonu kadar hanım müğənnilərində heç kəs də yoxdur. Mən bunu açıq deyirəm. Yok yok. Nişabə də her zaman deyir ki, mən mürəyim böyüktü. Ama bizimki tutmadı da, indi tutmadı. Kismet. Allah hamımızın canını sağ eləsin. Niye? Ona göre ki ikisi de şir bürcüdür. İki koçun yok, iki şir. Şirin de sortlar var da ben yumurum. Ben bu şuraya kalkmam. Bu iş arası yağdasız. Ben bu şuraya ben Allah hamımızın canını sağ eləsin. Amin, amin. Her bir kese can sağlığı versin. Heç kəsi sənət nümayəndələrini, heç kəsi möhtac eləməsin. Biz ümumiyyətlə, valla tam səmimi söylüyorum. İlhamə xanım, sizə təşəkkürümü bildirəm bu gözəl ürəyə görə. Mən ona görə xoşbəxt aparıcıyam ki, və biz ona görə, bizim komanda ona görə xoşbəxtdik ki, biz sənətkarları çəkə bilirik. Onlar bizim verilişimizə çəkilir. Keçən dəfə İlhamə xanıma da söylədim ki, sağ ol, mənim təklifimi qəbul elədiniz. O da mənə söylədi ki, Zaur, sən hər zaman yaxşı verilişlər hazırlamışsan, aparmışsan, sizin komanda ümumiyyətlə yaxşı verilişlər hazırlayıb və qeyd elədi ki, sənin Zeynəb Xanlarova ilə olan verilişinə də baxmışam. Baxmışam mən.